Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sağlamlık problemleri ve istifa iddialarıyla gündeme gelen 86 yaşlı Roma papası Fransisk Paskadan önceki cuma akşamı Roma'daki uşak hapishanasında təşkil olunan ənənəvi kasıbların ayaklarını yuma mərasimində 12 gənc məhbusun ayaklarını əvvəl yuyub sonra öpüb. Bir qaz Türk mətbuatına istinadən xəbər verir ki, həmin məhbusların arasında Senegal'dan olan bir müsəlman və iki qadın olub. 10 ildir vəzifəsini yerinə yetirən Papa Fransisk ənənəvi ayak yuma mərasimində qadınları və katofik olmayanları daxil edən ilk papa kimi diqqət çəkib.